Döyüş yoldaşları arasında Cəllabad Qartalı, Dəmir Bilək, Şuşa Fatehi ləqəbləri ilə tanınırdı. Torpaq uğrunda canından keçən igid oğullardan biri Siyahim Dəmirov haqqında danışırıq. O, əyilməz iradə, əsil qəhrəmanlıq nümunəsi göstərərək adını tarixə yazdı. Şuşa uğrunda son nəfəsinədək vuruşdu və şəhidlik zirvəsinə ucaldı. Əməkdaşlarımız onun doğulub boya başa çatdığı Beyləqan rayonunda olublar. Hazırladıkları süjetdə qəhrəmanımızın həyatından və döyüş yolundan bəhs olunur. Vətənpərvər, cəsur, mehriban, qayğıkeş. Onu bu xüsusiyyətləri fərqləndirirdi yaşıdlarından. Beyləqanın yuxarı Əlinəzərli kəndindən olan Siyahim Dəmirovun vətən sevgisi, torpağa bağlılığı tamam başqa idi. Deyirdim, görəsən bu qədər çətin işin arasında bu bizə nə qədər vaxt ayırır. Hər dosta, tanışa, nə qədər ailə üzvlərinə mehriban olsa da, qayğı göstərsə də, bir o qədər də öz ətrafına, dostlarına çox qayğıkeş idi. Onun nəysə mən problemi deməyə ehtiyac yox idi. Sanki elə bir özü hər şeyi başa düşürdü. Siyahim Dəmirov 2014-cü ildə hərbi xidmətini başa vurduqdan sonra orduda könüllü olaraq fəaliyyətini davam etdirir. Top komandiri kimi xidmət göstərir. Xüsusi təyinatlı qüvvələrdə kurs keçir. O, Aprel və Tovuz döyüşlərində iştirak edir. Vətən müharibəsində Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Kəlbəcər və Şuşa uğrunda döyüşlərdə savaşır. Siyahim Dəmirov Şuşanı fəth edən ilk hərbiçilərdən olur. Daşaltı əməliyyatı zamanı xüsusilə fərqlənir. 2020-ci il oktyabrın 29-da şəhidlik zirvəsinə ucalır. Heç elə danışırdı ki, biz ona şəhidlik də belə inanmırdıq ki, yəni Siyahim şəhid olur. Həm gücünə, qüvvəsinə görə, həm də ki, heç bizə demirdi ki, yəni ki, belə də bir qorxu hissi elətdirmirdi. Gülə-gülə yoldaşlarla videoları var, gəldi qapıda. Gülə-gülə, danışa-danışa bizdən elə deyirdi ki, qəti qorxusu yoxdur. Qəti qorxusu yoxdur, qorxmayın. O erməni kimdir ki, biz ondan qorxaq? Bax elə, bizə dürək-dürək verirdi. Siyahim Dəmirov ailəsinə, xüsusilə də atasına çox bağlı idi. Bugün Dəmirovlar ailəsində Siyahim kimi atasının da yoxluğu görünür. Siyahim onun yuxusuna gəlmişdi, dedi Siyahim deyir ki, ata gələndə yanıma gələrsən. Onun şəhid olanda da atasının şəkli onun sinəsindən çıxmışdı. Ona görə ata dözə bilmədi onun dərdinə. Siyahim kimi oğlum toyun görmək mənim ən gözəl arzularımdan biri idi. Ancaq bir tərəfdən də oğlumla fəxr edirəm, qürur duyuram ki, Siyahim tək mənim oğlum idisə, indi bütün Azərbaycanın oğludur, Azərbaycanın fəxridir. Bəli, Azərbaycanın fəxr etdiyi qəhrəmanımız Qarabağ ordeni, vətən uğrunda, şücaətə görə, Şuşanın, Xocavəndin, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Siyahim Dəmirov da daxil olmaqla bütün şəhidlərin fədakarlığı, qorxmazlığı hər zaman xalqımızın yaddaşında qalacaq. Ruhunuz şad olsun. Şamilə Şamil qızı Kəmran İsayev, ASTV Xəbər.